1885-də həyata göz açdı o. Qoca şərqin qapısında dünyaya nur saçdı o. O da adi uşaq idi, yeriyərdi, yürərdi. Musiqi aləmi onu öz qoynuna səsləyərdi. Müəllimlikdə elədi kiçik ucqar bir kənddə. Onun böyük dünyası yer tapdı ürəklərdə. Feletonlar, məcmuələr, etdiyi çox tərcümələr jurnallarda, qəzetlərdə öz sözünü deməli idi, ancaq böyük səhnələrdə. Füzuli dühasından Leyli Məcnun poeması, Üzeyir dühasından Leyli Məcnun operası görüşdülər səhnədə. Bir neçə yüz il sonra hələ çox oynanacaq yaşadıqca bu dünya. Yaratdığı operalar düzüldülər yan-bayan. Rüstəm Söhrəba yol verdi 1910-da Şeyx Sənan. 1910-cu il ən məhsuldar il oldu. Ər və arvad arxasınca Bugün sabah mənim toyum olacaq. Məşədi İbad doğuldu. O olmasın, bu olsun mu? Söylədi bəstəkar da. Bu istedad, belə sevgi yox heç bir bəstəkarda. Yol verim mi? Ver ginen. Yüz verersen mi? Vererem. Əsli Kərəm yana yana, yada düşdü Harun, Leyla. Lap dərinə çəkdi onu Şah Abbas və Xurşid Banu. Adlandırdı Firuzəni ilk öncə Şəhrəbanu. Bəlkə elə buna görə onun olmadı sonu. Koroğlu dastanına yeni nəfəs verdi o. Arşın malı gətirənə nə gözəl səs verdi o. Axundovu başa çəkdi, yazdı ölməz sənətkar. Belə ölməz əsərlərlə həmişə yaşar bəstəkar. Sənsizlikdən başlayaraq çətin bir yola çıxdı. Sevgili Canan adlı gözəl romans yaratdı. Hüsnü gözəl ayətləri hey sevgili Canan. Azərbaycan ellərini musiqidə yaşatdı. Azərbaycan himnini yer üzünə tanıtdı. Azərbaycan, musiqi dünyamızın dahisi Üzeyir bəy, operanın romansın banisi Üzeyir bəy.